bağlaşma davam edir və bağlaşmanın müqabilində də təbii ki, ölkədə hökumətin bir sosial siyasət olmalıdır. Hakimiyyət çalışır ki, qiymətləri maksimum qaldırsın və xalqdan toplanan pulların hara getməsi ilə bağlı açıqlama verməsin. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokratik Rifah Partiyasının sədri Qubad İbadoğlu deyib. Partiya sədri maaşların, pensiyaların, müavinətlərin artmalı olduğunu deyib. Bugün Qarabağ qazisinə ayda 80 manat pul verirlər. Bu pulla bir ay necə yaşamaq olar deyə Qubad İbadoğlu hakimiyyətə suallar ünvanlayıb. Əməklər artmalıdır, pensiyalar artmalıdır, sosial müavinətlər artmalıdır, təqaüdlər artmalıdır. Amma heç biri baş vermir. 2 ildir Azərbaycanda bir dəfə də olsun eşitmədik ki, biz müavinətlər artırdıq. Bugün Qarabağ qazisinə cəmisi 80 manat pul verirlər. Ayda 80 manatın necə yaşamaq olar? Qocalıq müavinəti 130 manatı, 130 manatla 65 yaşından yuxarı olan şəxs dolana bilərmi? Onun ərzağı var, onun dərmana ehtiyacı var, onun kommunal xidmətlərin ödənişi var. 130 manatla bunu çatdırmaq mümkündürmü? İndi bugün bəlli oldu ki, parlamentdə təqdim olunan yaşayış minimumu ilə bağlı və eyni zamanda ehtiyac həddi ilə bağlı, ehtiyac meyarı ilə bağlı məlumatlar açıqlandı. Bəlli oldu ki, gələn üçün Azərbaycanda minimum yaşayışın səviyyəsi, yəni minimum yaşayış üçün tələb olunan vəsaiti 205 manat hesablayıblar. 205 manatla yaşamaq mümkündürmü? 205 manatla hansı, deyək ki, bugün naziri demirəm, nazirin işçisi və yaxud da hansı bir o qərarı qəbul edən parlamentdə oturan deputatlar yaşaya bilərmi? Bugün həqiqətən mi Azərbaycanda bir nəfərin minimum yaşayış həddi, minimum yaşayış səbəti 200 manat təşkil edir mi? 205 manat mı təşkil edir? Yəni, təbii ki, bu məlumatlar onu deməyə əsas verir ki, Azərbaycan hakimiyyəti sadəcə bir tərəfli bir siyasət yeridir və çalışır ki, maksimum qiymətləri qaldırmaqla, rüsumları qaldırmaqla, eyni zamanda əhalinin başqa xərclərlə, cərmələrlə, məsrəflərlə, yükləməklə daha çox vəsait toplasın və o vəsaitləri də necə, hara istifadə edir bu barədə də xalqa məlumat verməsin. Belə olmaz, belə idarəçilik olmur. Əvvəl o vəsaitlər büdcədən hara xərclənirsə, kim xərcləyirsə, nə qədər xərcləyirsə, bunun hesabatı olmalıdır və bunu ilk növbədə həmin o vəsaitləri ödəyənlərə verməlidirlər.